Elm ve praktikanı özünde birleştiren Psixologiya Elmi Tədqiqat İnstitutu, böyükler ve uşaqlar için psixoloji destek hizmetlerini yerine getirir. Depresiya, özüne inam eskikliği, sosyal fobiya, panik atak, qidalanma, davranış ve şəxsiyyət pozuntuları, aile daxili münasibetlerde çetinlikler, zərərli asılılıqların aradan kaldırılması. İnstitutumuzda derman kabul etmeden malice imkanı yaradan müasir neurofeedback aparatından istifadə olunur. Ayrıca psixologiya sahəsində bilik axtarışında olan şəxslər təlim ve elmi konferanslarımızdan da yararlanabilirler. Psixologiya Elmi Tədqiqat İnstitutu. Sizin huzurunuz bizim uğurumuzdur. Əlaqə nömrəsi 055 257 2700.